Vətən müharibəsində şəhid olan Məmməd Ağa İqab oğlu İmanov Neftçalada Şəhidlər Xiyabanında dəfn olunub. Şəhidlə vida mərasimində yaxınları, hərbiçilər, rayon ictimaiyyətinin nümayəndələri iştirak edib. 2001-ci il təvəllüdlü əskər Məmməd Ağa İmanovun nəşi şəhid olduqdan 8 ay sonra tapılaraq ailəsinə təhvil verilib. Qohumları bildirib ki, sonuncu dəfə Məmməd Ağa 2020-ci il sentyabrın 29-unda valideynlərinə zəng vurub, sonra isə igid hərbiçimizdən xəbər olmayıb. Allahdan bütün şəhidlərimizə rəhmət, doğmalarına səbir diləyirik. Axırında dedi ki, dedim bala özü qoruyur. Dedi Allah qorur. Mən kiməm ki? Onun bəri axtarış çox davam elədi. 8-ci ay öz uşağımın arzusu idi, arzusuna da qovuşdu. Füzuli istiqamətindən gediblər, Hadrutdan bəri. Ən o döyüşün qızğın yerində tapılıb. Nəşi tapılıb.